Hoş gördünüz izleyiciler. Ötən 3 ay ərzində Azərbaycan hökuməti eyni zamanda koronavirusla mübarizə üzrə operativ qərargah, təbib və s. qurumlar niyə öz fəaliyyətlərində uğursuz oldular? Hər dəfə verilən qərarlar, hər dəfə təksib olunan mövqeylər və bir-birini təksib edən arzılı şəkildə mövqeylər bütün bunlar bugün ölkədə, yəni hətta qonşu ölkə, məsələn Gürcüstanla müqayisədə, Türkiyə ilə müqayisədə və başqa Avropa ölkələrlə müqayisədə Azərbaycanda koronavirusla mübarizənin daha kritik məzraya doğru getdiyinin bariz göstəricisidir. Bugün biz həmin o uğursuzların səbəbləri haqqında danışmaq istəyirik. Bizdən ayrılmayın. Bugünkü verilişimizin qonağı Sosial Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri İlqar Hüseynlidir. İlqar bəy, xoş gördük. Xoş gördük. Gerçəkdən, yəni biz siz bir həm həkim kimi, həm ictimai fəal kimi, mən istəyərdim ki, bax, bu uğursuzluqların səbəblərini sizdən eşidək və təbii ki, detallar var təbibin fəaliyyəti ilə bağlı. Mən istəyərdim ki, verilişimizin axarında onlara da işarə eləyək. Öncə bu uğursuzluq hardan meydana çıxdı? Mart ayından üzübəri, yəni iyun ayının artıq sonlarına yaxınlaşırıq. Görülən işlər niyə belə qüsurlu ortaya çıxdı? Təşəkkür edirəm. Bu pandemiya bütövlükdə bilirsiniz ki, dünyada qlobal əhəmiyyətli bir problemə çevrilib və dünyanın əksər ölkələri bu prosesi, bu problemi yaşadı. Azərbaycan ilk olaraq COVID-19 pandemiyası ilə bağlı demək olar ki, ən şanslı dövlətlərdən, ən şanslı ölkələrdən biri kimi qələmə vermək olardı. Ona görə ki, bütün dünyada koronavirusun tüğyan elədiyi, daha çox yayıldığı bir dönəmdə Azərbaycanda demək olar ki, bu çox minimal həddə idi və yaxud da ki, heç yox idi. Aprel-may ayları. Bəli. Və bu dönəmdə xeyli qabaqlayıcı tədbirlər həyata keçirmək mümkün idi. Bu qabaqlayıcı tədbirlərin ən ciddi tədbirlərdən biri ölkədə bütün giriş-çıxışların bağlı olmasını və bağlanmasını təmin etməkdən ibarət olmalı idi. Əgər fikir verirsinizsə, Gürcüstan bu prosesə ən cənubi Qafqaz ölkələri içərisində ən tez başlayan ölkə oldu və buna görə də bu günləri Gürcüstanda bu problem demək olar ki, bizimki qədər dərinləşməyib. Eyni zamanda bilirsiniz ki, bununla bağlı operativ qərargah yaradıldı və operativ qərargahın deyək ki, bunun sırf səhiyyə tərəfindən operativ qərargahda təmsilçilik təbibə verildi və bu Azərbaycanda belə demək mümkünsə hal-hazırda səhiyyə sisteminin ikili idarə olunması tendensiyası müşahidə olunur və burada demək olar ki, Səhiyyə Nazirliyinin səlahiyyətləri, Səhiyyə Nazirliyinin funksiyaları, ümumiyyətlə Səhiyyə Nazirinin özü bu COVID-19 problemi ilə bağlı hər hansı bir göstərişlər nümayiş etdirmədi. Baxmayaraq ki, biz məsələn, Türkiyədə bunun bariz nümunəsini görə bildik. Eyni zamanda Gürcüstanda bunun bariz nümunəsini görə bildik. Bu ölkələrin Səhiyyə Nazirləri hər gün detallı informasiyalar verirlər, hər gün vətəndaşlarla təmas edirlər, amma Azərbaycanda bu baş vermədi. Təbib öncə fikirləşməli idi ki, bu ikinci dalğanın baş verəcəyi halda bizim ehtiyat imkanlarımız nədən ibarət olmalıdır? Təbib çarpayı sayından tutmuş, kliniki, xəstəxanaların hazırlanması ilə bağlı çox ciddi gecikmələrə yol verdi. Bilirsiniz ki, modul tipli xəstəxanaların tikilməsi ilə bağlı xeyli vəsait ayrıldı, amma təəssüflər olsun ki, modul tipli xəstəxanaların 9 ədəd belə bir xəstəxananın tikilməsi planlaşdırılsa da belə, amma hələ ki, biz onun sayının tam olaraq 9-a çatdığını da müşahidə edəmişik. Yeri gəlmişkən, İlqar bəy, ölkədə bəzi xəstəxanalar var idi ki, hətta o modul tipli xəstəxanalar tikilərkən, hazırlanarkən belə. Məsələn, Kənclər xəstəxanası, 4 nömrəli xəstəxana. Bax, onlar boş qala-qala modul tipli xəstəxanalar həmin dönəmdə tikməyə ehtiyac var idi. Təbii ki, hesab edirəm ki, birinci növbədə Azərbaycan təbibin balansında olan mövcud xəstəxanaları məhz koronavirus təhlükəsi ilə bağlı rekonstruksiya etməlidir. Burada müəyyən rekonstruksiya işlərinə və cihazlarla təminat məsələlərinə, çarpay sayılarının çoxaldılması məsələsindən söhbət gedir. Və bu rekonstruksiya olmalıdır. Əslində bundan savayı bizim kifayət qədər poliklinikalarımız var ki, orada bu xidmətin təşkili üçün rekonstruksiya işləri aparmaq lazım idi. Xeyli sayda
gereken avadanlıqların, süni tənəffüs aparatlarının sayının çoxaldılmasına ehtiyac var idi. Və ən başlıcası isə vətəndaşlarla belə deyək ki, düzgün davranma qaydalarını sadəcə olaraq televiziya məkanında reklamlarla kifayətlənə bildik. Bir də ki, operativ qərargahın deyək ki, vaxt aşırı keçirdiyi briefinglərlə biz bunu müşahidə edə bildik. Amma bu sırf belə deyək ki, məlumat xarakterli bir hadisə oldu. Məlumat xarakterli toplantılar oldu. Briefinglərin özündə son dərəcədə çevik və daha ciddi qərarların qəbul olması ilə bağlı biz ciddi məlumatlara rast gəlmədik. Yeri gəlmişkən burada bir sualı verməyi borc bilirəm özümə. Briefinglərdə azad mediyadan mən kimsəni müşahidə etmədim. Üstəlik növbəti, yəni 19 iyun tarixli operativ qərargahın açıqlamasında da, qərarında da jurnalist fəaliyyəti ilə məşğul olanlara qarşı ciddi bir məhdudiyyət tətbiq olundu. Yəni, onların vəsiqəsindən istifadə etmək. Sanki onlar nə qədərdir ki, sayıları nə qədərdir ki, 10-15 nəfər, maksimum 50 nəfər jurnalisti sən niyə məhdudlaşdırmalısan? Bunun özündə də bir qeyri-səmimi bir rəftarın şahidi olur. Təbii ki, mətbuata seleksiyon yanaşma çox ciddi səhvdir. Xəbərin doğru və düzgün çatdırılması çox əhəmiyyətli bir məsələdir. Əgər biz dövlət idarəçiliyinə bir belə deyək ki, dörd bucaq kimi yanaşsaq, sırf dövlətin idarə olunmasında dörd əsas belə deyək ki, fəaliyyət göstərən orqanların adını biz birinci növbədə çəkməliyik. Burada qanunvericilik hakimiyyətidir, məhkəmə hakimiyyətidir, icra hakimiyyətidir və dördüncü hakimiyyət deyilən media. Əgər biz ümumiyyətlə ölkədə baş verən proseslərə medianın məhdudiyyətliyini yaradırıqsa və medianın iştirakçılığını azaldırıqsa, təbii ki, bax, bu konfigurasiyanın özündə çox ciddi bir pozuntular əmələ gələcək və bu ölkənin demokratik həm də imicinə, ümumiyyətlə doğru xəbərin, vaxtında xəbərin, operativ və çevik xəbərin çatdırılması baxımından çox ciddi narazılıqlara gətirib çıxaracaqdır və məhz mən sizə bir şey deyim ki, Azərbaycanda koronavirus ətrafında baş verən olaylar və xəbərlərlə vətəndaşlarımızın məhz inamsızlığı, qavqa etməsi, vətəndaşların şübhəli yanaşmalarının bir tərəfində də məhz müstəqil medianın bu prosesdə iştirakının zəif olması və yaxud da ki, olmasının qarşısı alınması idi. Yəni, bu mənada biz götürsək, biz istər koronavirus pandemiyası olsun, istər digər əhəmiyyətli bir ölkənin əhəmiyyətli həyatında baş verən əhəmiyyətli məsələlərdə biz bu məsələlərin nümunələri şahidi çox olmuşuq ki, müstəqil media qarşı bax belə bir ayrı seçkili yolu və bu tendensiyanın qarşısı alınmalıdır. Təbii ki, burada cəmiyyət doğru xəbəri almaq istədiyi mənbələri artıq müəyyənləşdirilib, seçim edib. Açıq mən sizə deyim ki, Azərbaycan televiziyalarının bu günləri xəbər çatdırma və doğru xəbər çatdırma imkanları kifayət qədər azdır, məhduddur və hər hansı bir baskı altındadır deyə bilərdim. Ümumiyyətlə, burada bizim Azərbaycan vətəndaşı doğru xəbərin alınması üçün məhz Azərbaycan televiziyaları alternativ mənbələrə daha çox üstünlük verirlər və çox təəssüf olsun ki, həmin alternativ mənbələrin də bu xəbərlərin, doğru xəbərlərə çıxış imkanları məhdudlaşdırılır. Nigar bəy, siz ixtisasca həkim olduğunuza görə mən bu sualı sizdən soruşmaya bilmərəm. Baxın, may ayının 18-inə qədər SMS-lə deməli, evdən çıxma yasağı var idi. SMS vasitəsilə yalan çıxmaq olardı. Sonra yumşalma oldu. Amma iyun ayında yenidən iki şənbə bazar və bəzi regionlarda daxil olmaqla. Və ortada belə bir tablo var ki, heç bir bu addımlar may ayından sonra da, mayın ortalarından sonra atılan addımlar effektiv olmadı. Hakimiyyət yenidən evə qapanma, yenidən SMS. Burada nə baş verir? Bu düzgün idarə etməmənin mi təzahürüdür? Ya bu işlə idarə eləyənlərin düşüncəsində bir agoniyanın təzahürüdür? Nə baş verir sizcə? Çox təəssüflər olsun ki, bizim dövlət hakimiyyət orqanlarında daha çox inkişaf etmiş ölkələrin, daha çox nailiyyətlər əldə etmiş ölkələrin, daha çox açıq cəmiyyətlər olan dövlətlərin təcrübəsinə istinaddan çox, daha primitiv, daha avtoritar ölkələrin
nümunələrinə istinadlar daha çoxdur. Tutaq ki, biz bu günlər nəyi müşahidə edirik? Koronavirusla bağlı problemləri hal-hazırda Rusiya ilə daha çox müqayisə edirik, Ermənistandakı vəziyyətlə daha çox müqayisə edirik. Və burada və o Rusiyada və digər ölkələrdə olan bu təcrübələrə daha çox istinad edirik və sözsüz ki, əgər sırf SMS ilə icazə məsələsinə gəlsək, o SMS ilə icazə məsələsi özünü doğrultmadı. Özünü doğrultmadı. Pandemiyanın ən daha çox, ən kəskin formada qarşısını almağın ən önəmli bir vasitəsi və ən önəmli yolu məhz ölkə boyu digər ölkələrdə, məsələn, İtaliyanın sonrakı təcrübəsində biz bunu gördük. Eyni zamanda İrlandiyanın təcrübəsində biz bunu gördük. İrlandiya çox ciddi şəkildə öz vətəndaşlarının evdə qal kampaniyasını təşkil etdi və sözsüz burada iqtisadi amillərin rolu da nəzərə alınmalıdır. Bəli. Məsələn, o evdə qal deyək ki, kampaniyasında biz həm də vətəndaşlarımızın iqtisadi imkanlarını, maddi durumlarını da yaxşılaşdırmalıydıq bununla paralel olaraq. Və sözsüz ki, bir daha sualınıza qayıdıram ki, biz daha primitiv metoda keçdik, SMS ilə icazə. SMS ilə icazə effekt vermədi. Çünki niyə? Sözsüz ki, 2 saat müddətində kütləvi şəkildə vətəndaşların bir saniyənin ərzində icazə alması artıq onun belə deyək ki, karantin rejiminin elə həm də pozulmasıydı. Elə bu günləri mən sizin efirə gələndə də sözsüz ki, SMS ilə icazə ilə gəlmişəm, amma hesab edərək ki, bunun özü də bir həll yolu deyil, deyə gəlmişəm. Sadəcə olaraq qaydalar bunu tələb edir. Burada bir məsələ var. Qeyd etdiniz ki, vətəndaşların maddi durumlarının yaxşılaşdırılması ilə bağlı. May ayında 190 manat bir dəfəli yardımların verilməsi ilə bağlı çox böyük narazılıqlar yarandı ölkə səviyyəsində. İyun ayının 19-undan sonra hökumət bu məsələni yenidən nəzərdən keçirdi və bəzi rayonlar ki, onlar da iyul ayının 5-inə qədər karantin, orada gücləndirilmiş karantin rejimi tətbiq oldu. Onlar da daxil olmaqla 4 şəhər və 4 rayona elə bil ki, 190 manatların tətbiq edilməsi ilə bağlı qərar verilib. Halbuki əksər rayon Bakıda tikinti sektorunda yaşayanların əksəriyyəti rayondan gəlib burada işləyiblər. Bax burada bir bayaq dediyiniz kimi selektiv yanaşma var yenə də. Sırf selektiv. Mən bununla bağlı istəyirdim fikrinizi də biləm. Bu 190 manatların bir hələ ki verilməyib hər halda. Əslində bəli, o da yoxlandıqdan sonra Nazirlər Kabinetinin belə baş nazirin belə bir açıqlaması oldu. Mən sizə bir şey deyim. Ümumiyyətlə dünyada insan hüquqları deyilən bir böyük bir anlam var. Böyük bir hörmət olması bir belə deyək ki, ideya var və bu insan hüquqlarının biz məhdudlaşdırılması baxımından məsələyə yanaşanda biz heç də o tərəfin fikirləşməməliyik ki, tutaq ki, mitinglərin qadağan olunması, nə bilim kütləvi, deyək ki, birləşmə azadlığının özünün təsbit olunmaması, deyək ki, insanların şərlənərək həbslərə atılması ilə bərabər. Sırf insanların öz ölkəsinin maddi nemətlərinə çıxış imkanlarının qapadılması insan hüquqlarının pozulmasıdır. Onun iqtisadi hüquqlarının pozulmasıdır. Şübhəsiz. Sosial hüquqlarının pozulmasıdır, deyil mi? Biz bu günləri nə deyirik? Deyirik ki, bizim neçə vaxtı biz belə qürurla, çəkinmədən deyirik ki, ay bizim 54 milyard ehtiyatlarımız var, filan qədər dövlətin özünü bir 10 ildə saxlamaq hələ heç nə eləməsək belə imkanları var. Yaxşı, 190 bin manat 600 min nəfər ailəyə 2 ay müddətində verdi. Mən bunu hesablamışam, 228 milyon manat bu eləyir. 228 milyon manat vəsait, məsələn, rally oyunu ilə bağlı bilirsiniz ki, bu illəri nəzərdə tutmuşdu. Həmin oyun, belə deyək ki, o təxirə salındı. Yaxşı, onun büdcəsi ilə az qala həmin 228 milyondur. Bunu yönətmək olardı mı vətəndaşların maddi imkanlarının saxlanmasını? Biz təklif etmişdik. Təklif etmişdik ki, 2 ay müddətini ailə başına 500 manat vəsait ödənilsin. Ailə başına əgər vaxtında həmin 500 manat vəsait ödənilsin, mən sizə əminliklə deyirəm ki, bütün ölkə vətəndaşları karantin rejimin sərt tələblərinə əməl edərdilər və evdən çıxmazdılar. Çünki maddi təminatları var idi. Doğru. İndiki son qərar sırf selektiv qərardır. Heç bir iqtisadi və
sosial əsas olmayan bir qərardır. Niyə məsələn, deyək ki, Lənkəranı, Sumqayıtı, Bakının Abşeronu götürürsən ki, təzədən 190 manat verməyə, amma digər rayonlara yox. Digər rayonlarda pandemiya xəbərləri yoxdur mu bəyə? Var, sözsüz ki var. Bu mənada. Mən hesab edirəm ki, bu risklərimizin hər acan nə vaxta qədər davam etməsi ilə bağlı bizdə dəqiq mənzərə yoxdur, dəqiq bir ssenari yoxdur. Bu baxımdan bizim ekspertlərin, Azərbaycanda bunu dilə gətirən insanların səsini də qulaq asmaq lazımdır, əks fikri də dinləmək lazımdır. Və yenə də mən deyirəm ki, gec deyil, biz əgər hər bir vətəndaşa, ailə başına 500 manat maddi vəsaitlə təmin etsək, bizim ehtiyatlarımız buna imkan verir. Ən azından ehtiyatlarımıza dəyməsək, bugün bazara çıxartdığımız, satışdan əldə olunan neftin gəlirlərindən, qazın gəlirlərindən əldə olunan vəsaitlərin özünü biz həmin ailələrin maddi rifahına yönəltsək, sözsüz ki, vətəndaşlarımız da bu karantin rejiminin qaydalarına ciddi şəkildə əməl edəcək. Maraqlı bir nüans var. Yəni, bayaqlar siz də qeyd etdiniz. Təxminən 222 milyon dollara qədər beynəlxalq tədbirlər üçün pul ayrılmışdı. Yəni, onlardan biri də Formula 1 idi və başqa tədbirlər də var onun içərisində. İndi bu tədbirlər olmur. Digər tərəfdən də işləməyən, ağır maddi durum yaşayan əhali qalıb bir tərəfdə. Mən çox üzülərək bəzən körpülərin yanından keçəndə günəmuz işləyən insanlar bugün ən ağır pandemiya dönəmində belə çıxırlar. Cərimə də olunsalar çıxırlar. Sən belə bir dönəmdə deyirsən ki, hökumətin bununla bağlı maddi sıxıntıları var, problem var. Hətta ölkə başçısı da dəfələrlə bəyan edib ki, 600 min adama biz bu məbləği çatdırdıq, amma yenə də kəsilir. May ayından sonra, may ayında elə absurd bəhanələrlə insanların maddi yardımını kəsdilər. Belə bir vəziyyətdə hökumət gəlir tam insarda çalışan, indiyə qədər Azərbaycan xalqının mənafeyinə zərrə qədər addım atmayan Azal şirkətinə 87 milyon yardım edir. Burada bir paradoksallıq var da, elə deyilmi? Bəli, tamamilə paradoksal bir vəziyyətdir. Mən ümumiyyətlə mənbələr çoxdur. İstər Azalla bağlı məsələdə, istər hal-hazırda bilirsiniz ki, Gəncədə idman kompleksinin tikilməsi ilə bağlı 6 milyon manatdan artıq, bir qədər artıq vəsaitin ayrılması ilə bağlı, 19 milyon manata yaxın Şamaxıda yol tikintisi ilə bağlı vəsait ayrılmağı ilə bağlı məlumatlarımız var. Mənbələrimiz çoxdur. Məsələn, bax dedim, o deyək ki, rally yarışından qalan vəsaitlər, beynəlxalq tədbirlərlə hansı ki, icra olunmayacaq, oradan qalan vəsaitləri biz əgər qənaət etsək. Eyni zamanda Azərbaycanda bir neçə dəvə deyəmişəm mən bunu çıxışlarında. Əhəmiyyətsiz olan bir neçə komitələr var ki, o komitələrin ümumiyyətlə Azərbaycanın ictimai siyasi həyatında rolu görünmür. Məsələn, mən çəkinmədən adını saya bilərəm. Diasporlarla iş üzrə komitə. Diasporla iş üzrə komitənin bu boyda vəsait sərf edib, onun belə deyək ki, işçilərini saxlamağa, onun müəyyən lazımsız tədbirlərinə və s. dövlətin məsaitinin dağıdılmasına nə ehtiyac var? Biz özümüzü tez-tez Ermənistandakı situasiyayla bağlı müzakirələr, müqayisələr aparırıq. Amma mən sizə bir nümunəni deyib, Ermənistanda hakimiyyətə, Sarkisyan hakimiyyəti devrilən kimi yeni hakimiyyətin birinci işi həmin o diasporlarla iş üzrə komitəni ləğv eləmək oldu. Zaten Xarici İşlər Nazirliyi də bu işi görür. Təbii, Xarici İşlər Nazirliyimiz var, səfirliklərimiz var. Bizim bu boyda pul xərcləyib, səfirliklər saxlayırıq. Onların funksiyaları nədən ötürüdür? Bax, bu vəsaitləri bugünkü dəhşətli bir bəlaya Azərbaycan vətəndaşının maddi rifahının yaxşılaşmasına yönətmək mümkündür. Hökumətin müəyyən etdiyi koronavirus testlərini bəzi klinikalar 40-130 manat dəyərində deməli, özəl testlərdən keçirirlər. O klinikalar kimlərində inci klinikası təbibin rəhbərinə aiddir. Nə bilim, memorial klinikası bir başqa vəzifəli məmura aiddir. Digər referens klinikası bu üç klinikadan söhbət gedir. Bax, bu insanların arasında haqlı olaraq etirazlara səbəb olur. Və hətta xəstəliyin varlığına belə inanmırlar ki, burada bir korrupsiya faktı var. Burada bir hakimiyyətinin o kleptokratik mahiyyətindən doğan bir qeyri-səmimilik var. Mən bunu istəyərdim. Mən məmnuniyyətlə bu fikirlə razılaşıram, bölüşürəm. Ümumiyyətlə, bu dövlətin sırf strateji bir, belə deyək ki, vəzifəsi olmalıydı bu testlərin təminatı. Dövlətin testlərin təminatı ilə bağlı dövlətin ayrıldığı vəsaitlərlə
bu Azərbaycana gətirilməli idi. Və bura hər hansı bir özəl klinikaların belə deyək ki, əlaqə qurmasını, özəl klinikalara ötürülməsinə yol vermək olması idi. Hələ mən ictimaiyyətdə bir fikirdə səsləndirilir ki, həmin Azərbaycana gətirilən testlərin bir çoxu sertifikatlaşdırılmadan Azərbaycana gətirilib. Hətta sertifikatı olmayan şirkətlərdən ucuz qiymətə alınmış testlərlə də bağlı informasiyalar var. Bunu mən ictimaiyyət nümayəndələrinə eşitmişəm, amma nə dərəcədə bu doğrudur, hələ bu bir sualdır. Bəli. Amma sözsüz ki, deyək ki, dünyanın hər yerində bir strateji, belə deyək ki, hər bir dövlətin strateji maraqları olmalıdır. Strateji əhəmiyyətli, belə deyək əhəmiyyətli vəsaitləri olmalıdır. Strateji əhəmiyyətli fond olmalıdır, fond ehtiyat olmalıdır, fondu. Hadisələrə münasibətdə. Və bu baxımdan, bax bu pandemiyanı gözləmədiyimiz bir halda belə bir fəlakətlə üzləşdikdə onu hansısa özəl klinikanın, özəl şirkətin əlinə vermək olmazdı. Mən sizə bir maraqlı bir nümunəni deyim ki, Şimali Koreya dövlətində hətta prospektlərdə, küçələrdə xüsusi Şimali ya Cənubi? Cənubi Koreya. Xüsusi laboratoriyalar, mini laboratoriyalar quruldu. İnsanlar özləri Özləri həmin elə küçədə, prospektdə gecərkən özləri bilavasitə yaxınlaşdı və pulsuz olaraq ən yüksək deməli mübarizə metodunu onlar. Bəli, onlar bax çox maraqlı bir şey elədilər. Amma biz bu günlər deyirik, biz testdən də gəlir əldə etməyə çalışırıq. Ona görə insanlar inanmır. Ona görə də bax bu inamsızlıq mühiti yarandı cəmiyyətimizdə. Hamı fikirləşir ki, bütövlükdə koronavirus bəlkə də bir biznesdir, kimlərisə ortaya atdığı bir oyundan. Məsələn, baxanda mən həm də vətəndaşlarımıza müraciət edirəm ki, xeyr, koronavirus çox ciddi bir təhlükə alanında ölkəmizə daxil olub. Mən əski informasiyalar müsahibələrimin birində düzdür, vətəndaşlarımıza bir toxtaqlıq olsun deyə bir deyək ki, optimist ruhda danışmışdım ki, biraz narahat olmayaq, Azərbaycan bu təhlükəsiz soruşacaq, amma çox təəssüflər olsun ki, bu belə baş verməli. Təhlükə çox iri miqyaslı gəlib ölkəmizə daxil olub və burada məmurların burada məsələyə münasibətində artıq vətəndaş mövqeyi ortada olmalıdır. Burada isə mən yenə də deyirəm ki, bütün problemlərin həllində hara fırlasa dövlətin demokratik və açıq cəmiyyətin idarə olunması, tətbiq olunmasını çox ciddi ehtiyac var. Məsələn, mən sizə bir şey deyim. Tutaq ki, burada parlamentin deyək ki, rolu görünmür. Ümumiyyətlə, parlamentin rolu görünmür. Sizcə bu parlamentin rolu nəsə görünmür? Mümkünsüzdür. Bir deputat xəstələnən kimi dərhal eşitdiyimə görə parlamentin bütün deputatları təcili koronavirus testindən keçməyə başlayıblar və özlərini düşünərək sanki bunu ediblər. Eyni zamanda məhkəmə hakimiyyətinin prokurorluq orqanlarının burada rolu müstəsna halda görünməlidir. Bəzi bizdə mənbələr var ki, elə xəstələr var ki, onlar ehtiyatsızlıq uzbatından heç bir tibbi xidmət almadığına görə həyatlarını qurban veriblər, həyatlarını ömürlər, vəfat ediblər. Bunun məsuliyyəti kim daşımalıdır? Mən düşünürəm ki, Səhiyyə Nazirliyi ilə təbib arasındakı bu ikili idarəçilik mexanizmlə son qoyulmalıdır. Ya təbib olsun, ya Səhiyyə Naziri olsun. Bunun birini ikisindən biri. Biz demirik konkret hansı olsun. Əgər effektiv fəaliyyəti olmayıbsa, təbii ki, bunların ikisindən biri olması daha effektiv ola bilərdi. Çox təəssüf ki, belə işimizin vaxtı sona çatdı İlqar bəy. Birinci sualım da var idi, amma zaman buna imkan vermədi. Sizə təşəkkür edirəm. Çox sağ olun. Biz həyəcan təbliğ çalırıq. Bizim borcumuz budur, media olaraq borcumuz budur. İctimai fəaldır İlqar bəy, uzun illərdir bu sahədə fəaliyyət göstərir. O vicdanın səsinə qulaq asır və insanlara müraciət edir və biz bunu deməyə borcluyuq. Yəni, qoy insanlar da bilsinlər ki, problem haradan yaranıb, o problemin əsas həllini tələb edirik biz hökumətdən. Çox təşəkkür edirəm. Bugünkü verilişimizdə İlqar Hüseynli Sosial Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri ilə biz ölkədə koronavirusla mübarizənin qüsurlarından və o qüsurların deməli, aradan qaldırması yollarından danışdıq. Sağ olun, sağ ola qalın. Sağ olun. Təşəkkürlər. Təşəkkür edirəm mənə.